Golf təbiətdə, xüsusi olaraq düzəldilmiş yaşıl sahədə, golf çubuqları və kiçik sərt topla oynanılan bir oyundur. Oyunun məqsədi sahənin təyin edilmiş 18 dəliyini golf topu ilə ən az vuruş edərək tamamlamaqdır. Bu idman növünü digər idman növlərindən ayıran və fərqləndirən əsas xüsusiyyət ondan ibarətdir ki, hər bir golf sahəsi ayrı-ayrılıqda bir-birini təkrarlamayan, səciyyəvi dizayna, landşafta və nadir mənzərəyə malikdir. Golf sahələrinin ümumi uzunluğu adətən 5400-7500 metr arasında dəyişir. Əksər idman növlərində olduğu kimi, golfda da, şübhəsiz, bir golfçunun əsl rəqibi digər golfçudur. Bununla belə, fərqli dizayna, landşafta və quruluşa malik olan golf sahəsi də golfçu üçün əsas rəqiblərdən biri hesab olunur. Golf sahəsində təyin edilən dəliklər arasında məsafə kifayət qədər böyükdür. Oyunçuya və sahəyə hörmət golf oyununun iki əsas prinsipini təşkil edir. Məhz bu prinsiplərin gözlənilməsi, bu prinsiplərə uyğun hərəkət edilməsi sayəsində golf idmanı kütləvi mahiyyət almış, populyarlaşmış və çox sevilmişdir. Hal-hazırda golf idmanı böyük bir sərmayənin yatırıldığı sahədir. Golfçuların bir-birinə çox yüksək səviyyədə hörmət etməsi xüsusi diqqət çəkir. Golfçu vuruş hazırlığına başladığı andan və vuruşu bitirənə qədər ətrafdakılar hörmət əlaməti olaraq hərəkət etməməli, hərəkətsiz və sakit dayanmalıdırlar. Vuruş hazırlığı golfçu çubuğunu çantasından çıxartdığı andan başlayır. Ümumiyyətlə, vuruşu etməzdən və zərbəni endirməzdən əvvəl hər bir oyunçunun yerinə yetirdiyi qayda vardır. Golfçunun bütün diqqətini topa yönəltməsindən ibarət olan bu qayda təxminən 30-40 saniyə çəkir. Məhz bu müddət oyunçunun diqqətini cəmləməsi üçün çox əhəmiyyətlidir və bu məqamda ətrafdakılar tərəfindən edilən hər hansı bir hərəkət və ya söhbət vuruşu edəcək golfçunun diqqətinin yayılmasına səbəb ola bilər. Məhz bu müddət oyunçunun diqqətini cəmləməsi üçün çox əhəmiyyətlidir və bu məqamda ətrafdakılar tərəfindən edilən hər hansı bir hərəkət və ya söhbət vuruşu edəcək golfçunun diqqətinin yayılmasına səbəb ola bilər. Bir sözlə, golfun ən əhəmiyyətli xüsusiyyəti peşəkarlığı önə çıxaran və əsrlərdir dəyişməyən etiketlərdir, davranış və nəzakət qaydalarıdır. Golf sahəsində təyin edilmiş hər bir dəlik çətinlik səviyyəsinə və indeksinə görə bir-birindən fərqlənir. Hər bir dəlik üçün xüsusi normativlər təyin edilmişdir. Thank you.
Golf bütün dünyada, xüsusilə də Böyük Britaniya Birləşmiş Krallığı və Amerika Birləşmiş Ştatlarında sürətli inkişaf dövrü keçmişdir. Amerika Birləşmiş Ştatlarında 250 mindən çox golf sahəsi, 35 milyondan çox golfçi vardır. Golf əsasən Böyük Britaniya Birləşmiş Krallığı, İspaniya, İsveç, Fransa və İtaliyada çox məşhurdur. Golf idmanı ilə bağlı bir çox filmlər çəkilmiş və istehsal edilmişdir. Golf və əfsanəvi golfçuların həyatı bu filmlərin əsas mövzusunu təşkil edir. Dünya golf tarixinin ən böyük həvəskar golfçüsü olaraq qəbul edilən Bobby Jones'un həyatından bəhs edən film, bütün həvəskar golfçulara tövsiyə olunan bir sənət əsəri hesab olunur. Dünyanın məşhur insanları arasında golfu sevimli məşğuliyyət olaraq seçənlər də vardır. Amerika Birləşmiş Ştatlarının sabiq prezidentləri, ata və oğul George Bushlar asudə vaxtlarında golf oynamağı çox sevirlər. Handikap nə deməkdir? Handikap, golf oyunçusunun səviyyəsi, göstəricisi deməkdir. Handikap, oyunçular arasında təyin olunmuş, güzəşt vuruş sayı imkanı yaradır. Bir neçə oyun əsnasında hər bir oyunçunun handikap sayı bəlli olur. Hər bir yeni başlayan golf oyunçusu təyin edilmiş golf meydançasını ümumi sayəsində 4 dəfə oynadıqdan və bitirdikdən sonra ümumi say ortaya çıxır. Orta rəqəm hesablanır və həmin oyunçuya handikap kartı verilir. Bununla həmin oyunçu dünyada mövcud olan bütün golf meydançalarına giriş və oynama imkanı əldə edir. Hər bir golf meydançasında uzunluğuna görə oyunçulara verilən vuruş sayı fərqli ola bilər. Məsələn, normal uzunluqda olan golf meydançasında vuruş sayı 72 vuruşa bərabərdir. Amma təbii ki, bu vuruş sayını əldə etmək üçün uzun müddət məşq etmək lazımdır. Məhz bunun üçün yaradılmış handikap sistemi fərqli səviyyədə oynayan oyunçuların bir yerdə oynamaq imkanı olması üçün yaradılıb. Məsələn, kişi oyunçularda bu handikapın sayı maksimum 28-ə bərabərdir, qadınlarda 36-ya. Bu, eyni zamanda o deməkdir ki, həmin oyunçu bütün golf meydançasını oynadıqda və bitirdikdə ümumi vuruş sayı 100-ə bərabər olmalıdır. Yəni, 72 üstəgəl 28 bərabərdir 100. Handikap müxtəlif səviyyələrdə golfçulara bir yerdə bərabər şərtlərdə rəqabət etməyə imkan verir. Az handikap sayı olan oyunçu daha bacarıqlı və güclü oyunçu deməkdir.
Yerli işçi qüvvəsinin cəlb edilməsi ilə inşa olunan Quba Golf Meydançasında oyunçuların qeydiyyatı, hazırlanması və onlara golf üçün zəruri ləvazimatların verilməsi üçün Golf Clubhouse yer alır. Bundan başqa, bütün dünya standartlarına uyğun hazırlanmış golf meydançasında süni su maneələri, uzaq məsafəyə zərbələrin təlimi üçün hazırlanmış xüsusi sahə, həmçinin golf dəlikləri üçün sahə yaradılıb. Qeyd edək ki, regionda ilk dəfə olaraq Azərbaycanda belə bir yüksək səviyyədə və bütün beynəlxalq standartlara cavab verən golf meydançasının hazırlanması ölkəyə turist axınının daha da artmasına dəstək göstərəcək. Burada həm yerli, həm də xarici turistlərin golf oynaması üçün zəruri olan hər bir şərait yaradılıb. Bundan başqa, golf meydançasının əməkdaşları rayon sakinlərindən ibarətdir ki, bu da öz növbəsində Qubada əlavə daimi iş yerlərinin yaradılması deməkdir. Əlavə olaraq, belə bir beynəlxalq golf meydançasının olması Azərbaycanın, o cümlədən Quba rayonunun turizm baxımından cəlbediciliyini daha da yüksəldir. Bu isə öz növbəsində bölgəyə səfər edən xarici turistlərin sayının və əlbəttə ki, yerli əhalinin turizmdən əldə olunan gəlirlərinin artmasına gətirib çıxaracaq. Əlavə olaraq, belə bir beynəlxalq golf meydançasının olması Azərbaycanın, o cümlədən Quba rayonunun turizm baxımından cəlbediciliyini daha da yüksəldir. Bu isə öz növbəsində bölgəyə səfər edən xarici turistlərin sayının və əlbəttə ki, yerli əhalinin turizmdən əldə olunan gəlirlərinin artmasına gətirib çıxaracaq. Onu da qeyd etmək yerinə düşərdi ki, Amerika Birləşmiş Ştatları və İngiltərədən gəlmiş mütəxəssislər Qubadakı ərazinin golf üçün mükəmməl yer olduğunu bildiriblər. Son 2 ildə Bakıda Golf Federasiyasının inzibati binası, Bakı Golf Akademiyası, Qubada Milli Golf Klubu inşa olunaraq istifadəyə verildi. İdmanın bu növünün təbliğatı üçün paytaxt məktəbləri arasında müxtəlif tədbirlər keçirildi. Azərbaycanda golfun inkişafı istiqamətində görülmüş əhəmiyyətli tədbirlərdən biri də Qubada Milli Golf Klubunun yaradılması oldu. 2013-cü il sentyabrın 18-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və ölkəmizin birinci xanımı Mehriban Əliyevanın iştirakı ilə baş tutan açılış mərasimində də vurğulandı ki, belə bir obyektin yaradılması nəinki Qubanın, ümumilikdə bölgənin turizm sektorunun inkişafına mühüm töhfə verəcək. Azərbaycan golfunun beynəlxalq yarışlarda təmsil olunması üçün xarici golf təşkilatları ilə sıx əlaqələr quruldu. Golf üzrə beynəlxalq Avropa turun rəhbər əməkdaşlarının ölkəmizə səfərləri təşkil olundu. Adı çəkilən təşkilat və Azərbaycan Golf Federasiyası arasında ölkəmizdə golf üzrə beynəlxalq yarışların keçirilməsinə dair razılıq əldə olundu. Və artıq bu gün Qubada yaradılmış Milli Golf Klubunda ölkəmizin tarixində ilk dəfə olaraq Azərbaycanın ümummilli lideri Heydər Əliyevin adını daşıyacaq golf üzrə Azərbaycan turniri keçirilir. Turnir Cənubi Qafqazda analoqı olmayan 18 dəlikli Mixed Stroke Play formatlı sahəsi olan Milli Golf Klubunda keçirildi. 92 hektar ərazisi olan Milli Golf Klubu ölkənin dilbər guşələrindən olan Qubada yerləşir. Ərazi landşaftla ideal şəkildə uyğunlaşdırılıb. Turnirdə Avstraliya, Böyük Britaniya, Türkiyə, Gürcüstandan 44 kişi, 6-sı qadın olmaqla 50 idmançı iştirak etdi.
Azərbaycanı Kamran Zeynalov, Azərbaycan Qolf Federasiyasının təlimçiləri Emin Zeynalov, Elşən Quliyev və Rantik Quliyev təmsil etdilər. Gərgin mübarizə şəraitində keçən yarışma tanınmış türkiyəli qolfçu Mahmud Koylunun qələbəsi ilə başa çatdı. İkinci və üçüncü yerləri Cənubi Koreyanı təmsil edən Yong Wang Kim və İngiltərəli Richard Charles Wood tutdular.